Salam, hər vaxtınız xeyir. Mən Sahibə Nəzərova sizə iyul ayının 9-una olan hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında əsasən yağmursuz hava gözlənilir. Şimal şərq küləyi əsəcək. Temperatur Bakıda gecə 20-25, gündüz 34-36 dərəcə isti olacaq. Abşeron çimərliklərində dəniz suyunun hərarəti isə 24-26 dərəcə olacaq. İndi isə bölgələrimizdən müşahidə olunacaq hava haqqında məlumatla tanış olun. Naxçıvan Muxtar Respublikasında əsasən yağmursuz hava olacaq. Amma gündüz bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı ehtimalı var. Şərq küləyi əsəcək. Hava gecə 17-22, gündüz 33-38 dərəcə isti olacaq. Qarabağ bölgəsində əsasən yağmursuz hava müşahidə olunacaq. Lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Şərq küləyi əsəcək. Hava gecə 11-16, gündüz 19-24 dərəcə isti olacaq. Qərb bölgəsində əsasən yağmursuz hava olacaq. Amma axşam bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 18-23, gündüz 32-37 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında da əsasən yağmursuz hava müşahidə olunacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 18-23, gündüz 33-38 dərəcə isti olacaq. Cənub bölgəmizdə də eyni, əsasən yağmursuz hava gözlənilir. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 19-22, gündüz 30-35 dərəcə isti olacaq. Dağlarda isə gecə 15-18, gündüz 20-25 dərəcə isti olacaq. Şimal bölgəsində əsasən yağmursuz hava olacaq. Lakin gündüz bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Şərq küləyi əsəcək. Hava gecə 10-15, gündüz 20-25 dərəcə isti olacaq. Belə, siz hava haqqında məlumatla tanış oldunuz. İstənilən havaya baxmayaraq, əhvalınız yaxşı olsun.